La. Hazreti Ali Hasan getdi, oturdu 5 saat kiminsə evində. Düzdür, müminin iadəti vacibdir. Xəstənin yanına getmək vacibdir. Amma Həzrəti Əli gedib, şəriətimizdə var, az oturdu. Hasan getdi, 2 saat oturdu. Hələ mən çayxanadan yatdan demirəm. Həzrəti Əli o vəziyyətində özü üçün bir dənə xurmanı verir, deyir, Allahımın qaşqabaqlı günündən qorxuram. Amma biz görürsən, saatlarla yatırıq. Gecə yat, gündüz yat, sonra hələ yorğunuq, gedə bir çayxanaya. Hələ o bəs eləmir. Dava düşüb bu nərdin üstə. Ay möminlər, başına daşısın bu nərdi çıxardanı. Evi yıxılsın onun icad edin. Ay kişi, bu iddiada ki siz varsınız, niyə bu bütdən əl çəkə bilmirsiniz? Bu iddiada ki siz varsınız, biz mi olmadın bəyənmirsiniz? Ondan sonra irad edirsiniz, özünüz nərddən əl çəkə bilmirsiniz. O deyir, filancasından soruşdum, dedi, halaldır. Bu deyir, bundan soruşdum, deyir, haramdır. O deyir ki, filan müstəyid dedi ki, nədir? İdman alətindən isə belədir. Filan molla belə dedi. Abala, bu laf belə halaldır. Adı halaldır, savabı ki, yoxdur. Halaldır, zikir ki, döyür. Halaldır, sənə ki, bir xeyri yoxdur. Laf halaldır, hə. Mən deyirəm haramdır, əlində dəllim də var, hə, işim yoxdur, amma laf belə halaldır. Ay qardaş, ay Allah kömən olsun, Əzrail gəlib sənin əlində nərdə tutsa neyəcəsən? Bax, bir dənə bunu fikirlər, valla gülmək üçün demirəm, Allah, oturmuşsan mömin qardaşlarla, qılmışsız Şamı xiftəni, Qufeyləni arasında, dalıcan da biri ölüb ona vəhşət namazını qılıbsız. Hə? Elə qardaşlar bir-birinə vəhşət namazı göndərdilər də ölü öləndə, biri öləndə. Baxıram, görürəm ki, belə də aləm də, ay keçmə də bundan, nə var elə biz elə tevə, ay rəhmət göndərir də. O vəhşətli ölüyə nisbət, rəhmətli sənə nisbətdə, durubara gedəcən, çayxanaya gedəcən də. İndi vəhşət namazında qılıbsan, iftarı da eləyibsən, dalıcın dişləri də yubsan, müstəhəbbat əməl eləmsən, gəlib oturmuşsan, çayxanada qabağında nərd. Gəldi Əzrail, belə gəldi, çəkdi stolun birini oturdu. Filancası nə gəzirsən burada? Nə deyəcəsən? Göstərdi pasportunda, mən də Əzrailəm, gedirik. Bəni nə deyəcəsən? Nə iş görədirsən? Hədə, hədə, uzaq başı deyəcək, gəs hədə, bu üz ki mən insanlarda görürəm, deyəcək, gəs səninlə də, bir şeydə səninlə bax. Valla deyər. Deyərsən, deyirsən, haramdır bu, deyir, halaldır. Nədir, nədir, bunu nərdə oynamaq gölündən keçir. Sən deyirsən, olmaz qardaş, ümumi hədisdə varımızda Allah zikrindən saxlayan hər şey işqallıdır. Allah zikrindən saxlayırdı orada. Götür onu çırpura, götür onu çırpura. İdman döyür. Gəmə valibol olsa, deyərsən, biraz, məsələn, də idmandır, məsələn, qolun qıçın açılır. Futbol olsa, genə bir söz deyə bilərsən. Ondan sonra nə deyim, sonra nə var? Tenis olsa yenə deyərsən ki, bu da bir növ idmanda bədənə xeyri var. Yemişin, nədə o teksonu, teksondur da, hə? Pis günə qoyub bizi, indi belə də istəyirik o pisliklər çıxsın bədənimizdən. Axı, bu nədir axı? Laf halaldır. Öz də mümin, öz də namaz qılan, öz də heç kimi də bəyənmirik. Nə dərəcədə zərurəti var bizə nərdin? Nə dərəcədə zərurəti var bizə çayxananın? Nə dərəcədə zərurəti var? Gedin, gedin, işimiz yoxdur. Amma qardaş, hər şeyin bir həddi var da. Hər şeyin bir həddi var. İndi 10-15 gündən də sonra gecə olacaq bebelə. Hə, tamam eləyirəm. Gecə hələ gündəki vaxtımız 10 dəqiqə qalır. Gecə olacaq bebelə. O 9-a qalmış olacaq, bir günləri 5-ə neçə dəqiqə işləmiş azlanıydı. Elə deyilə döyürdü. Onda da gələcək 4-ə qalmışam. Hələ orucluqla işimiz yoxdur. Hamı qarının ötürü dünyanı dağıdır. Yatmayacaq, oyaq qalacaq, 6 dənə saat quracaq, duracaq iftarı, o başlarını yeməyə görə. Hə, acımayız. Hə. Amma belə bax, orucluq qutardı, süb namazda oldu məzlum. Niyə məzlumdur süb namazı? Çünki qardaş çayxanadan gecə saat 2-də gəlib. Nə var idi çayxanada? Niyə onlara qapı açıl? Əşk, dayımla işimiz yoxdur. Vallahi billahi. Hə də, nəcə mən olsam açmaram qapını.
Ha, gece saat 2'de məşhur var sağın çayxanada. Özün də mömin. Gey 2 rəkat namaz qıldı. Nə olar? Valla çayxanada oturmaq haram deyir ha. Belə siz də oturun yerdə belə stolu qoya-qoyana belə səmimi danışın. Hamımız bir yerdə danışaq. Haram deyir. Amma dincəlməkdirsə da bir saat. Mömin qardaşı görməkdirsə o da bir saat. Hərəsi bir saat yox ha, elə bəs eləyir də. Elə. Ondan sonra bir problem həll eləməkdirsə, o elə o da bir saat. Yaxşı, yarım saatdan mən icazə verimsə, o saat yarım. Ondan qalan, mömin qardaş niyə mod düşüb çayxanada görüşməyi? Mömin qardaşın, möminin məcidi qalıb, möminin evi qalıb, möminin məhəlləsi qalıb, möminin Hüseyniyyəsi qalıb, möminin niyə çayxanada, çay tapılmır evimizdə? Bəyəm çay yoxdur evimizdə. Bəyəm istəkən yoxdur evimizdə. Bəyəm evimizdə çay dəmləyə bilmirik. Ha qardaş, valla, billah, qiyamət var, Əzrail var, qəbir əzabı var, ondan sonra sorğu sual var, cənazədə var ha, o çayxanada nərd atdıqlarını elə götürəcək sənin çiynində aparıb, atacaqlar, axşam da gedəcəklər, oturacaqlar təzədən nərdə. Elə həmin axşamda oturacaqlar, yox oturub sənin dərdindən ürəklərin partlatacaqlar. Mənim ölmüşümə uzaq başı utanacaqlar həmin gün, ya da usbet eləyəməcələr, qəbrəstanlıqdan gəlirlər yorğun arğın. Ora çata bilməcələr, sabahdan yenə başlayacaq. Madəm bu nərd yoldaşın sənin elə sənə bastırıb gəlib, iki dənə axşam oturub, belə də ayə həm surə sənə vaxt sərf eləməyəcəksə, heç oynamadı, o yaxşı oyunçudur. O yaxşı oyunçudur, yaxşı oyunçu elə olmur. Qiyamət var, bu şeyləri biraz gərək fikirləşək, düşünək.